Qarabağdakı separatçıların dırnaqarası rəhbərlərindən Azərbaycanın xüsusi xidmət orqanları tərəfindən saxlanaraq həbs edilən Ruben Vardanyan susqunluğunu pozub. Kaliber Az məlumat verir ki, 2022-ci ildə Rusiya vətəndaşlığından imtina edən və Qarabağdakı separatçı rejim layihəsini dirçəltmək üçün Xankəndiyə göndərilən erməni əsilli milyarder İndi çox fəal şəkildə azərbaycanlılara açıqlamalar verir. Özünün xaricdəki əlaqələri barədə danışır. Onun bu ifadələrindən sonra Avropa Parlamenti, Amerika Birləşmiş Ştatları Konqresi, Samantha Power, çoxsaylı dırnaqarası jurnalist, ekspertlər və hüquq müdafiəçilərinin başı ağrıyacaq. Çünki Azərbaycan tərəfi Vardanyanın sözü gedən qurum və şəxslərlə təmaslarına dair sənədli sübutlar əldə edib. Onlarla siyasi və informasiya xarakterli lobiçilik fəaliyyətinin müəyyən tapşırıqlarını həyata keçirmək üçün açıq maliyyə sövdələşmələri aparılıb. Dünya ictimaiyyəti Vardanyanın Carnegie fondu ilə əməkdaşlığının təfərrüatından tezliklə xəbərdar olacaq. Britaniyalı mütəxəssis Thomas De Waal hazırlaşmalıdır. Ona xoşa gəlməz sürprizlər gözləyir. Çünki hər sir bəlli olur. İstintaqın təfərrüatı açıqlananda və sənədləşdiriləndə qalmaqallar Avropa Parlamentini, Amerika Birləşmiş Ştatları Konqresini və Dövlət Departamentini silkələyəcək. Hələ kiçik balıqları demirik deyə sayt yazır. USAID-in rəhbəri Samantha Power-ində Ruben Vardanyanla yumşaq desək, çox yaxın təmaslarının təfərrüatı Azərbaycana məlum olub. Ümumiyyətlə, sadəcə inanılmaz mənzərə ortaya çıxır. Amerika Birləşmiş Ştatları administrasiyasının əsas fiqurlarından olan Samantha Ruben Vardanyanla əməkdaşlıq edir. İndi əsas sual budur. Kim kimin üçün işləyib? İstisna etmək olmaz ki, Ruben Vardanyan erməni ənənələrinə uyğun olaraq ikili agent olub. Nəticədə Rusiya hakimiyyətinin görən gözləri ondan sadəcə olaraq canını qurtarıb. Moskvanın Vardanyanın həbsinə biganə olması buna sübutdur deyə məlumatda qeyd olunur.